Ardəm Sənaye Parkında illik istehsal gücü 7200 ton təşkil edən yeni istehsalat müəssisəsi açıldı. Yeni istifadəyə verilən müəssisədə metal elektrik dirəklərinin istehsalı həyata keçiriləcək. Bu barədə Construction MMC-nin baş mühəndisi Turğay Abdullazadə müəssisənin istehsalı və iş fəaliyyəti ilə bağlı ətraflı məlumat verib. Turğay Abdullazadə bildirdi ki, sənaye parkının 1 hektarlıq ərazisində yerləşən müəssisə də istehsal üçün texnologiyası əsasında qurulub. Zavodun metal elektrik dirəkləri üzrə illik istehsal gücü 7200 ton təşkil edir. Yeni müəssisənin yaradılmasına dövlət tərəfindən də dəstək verilib. Ağdam sənaye parkında ölkənin ən iri mebel istehsalı müəssəsi fəaliyyətə başlayacaq. Artıq Saloğlu Qaraqax məhdud məsuliyyətli cəmiyyətinin istehsal müəssəsinin təməlliq qoyulub. Saloğlu Qaraqax məhdud məsuliyyətli cəmiyyətinin kommersiya direktoru Elşən Bayramlı bu barədə məlumat verib. Bildirildi ki, müəssisə Ağdam sənaye parkında 1 hektar ərazidə yaradılacaq. Burada mebel, müxtəlif çeşiddə qonaq və yataq otaq dəstləri, yumşaq və metal mebel aksesuarlarının istehsalı nəzərdə tutulub. Ona da qeyd etdik ki, istehsal prosesində al Məniya türkçə və Çin texnologiyalarından istifadə olunacaq. Ağdamda istifadəyə verilən otel turizm obyektləri turistlərin rahat yerləşməsi və istirahəti üçün geniş imkanlar yaradır. Anar İbrahimov bildirib ki, otelin ümumi ərazisi 2 hektardan çoxdur. Burada inşa edilən bina 3 blokdan ibarətdir. Burada inşa edilən bina 3 blokdan ibarət olmaqla 2, 6 və 7 mərtəbəlidir. Binada müxtəlif siniflərə aid ümumilikdə 127 otaq var. Ümumi 287 yerlik otel binasında turistlərin istirahətini normalla təmin etmək məqsədi ilə hə üçür şərait yaradılıb. Ağdam şəhərində ikinci yaşayış kompleksinə dekabr ayı ərzində 104, 2026-cı ilin yanvar-fevral aylarında isə daha 1164 ailə, 4772 nəfər köçürüləcək. Ağdam, Füzuli və Xocalı rayonlarında bərpa tikinti və idarəetmə xidmətinin İctimaiyyətlə Əlaqələr üzrə şöbə müdiri vəzifəsini icra edən Fidan Məmmədli səsləndirib. Fidan Məmmədli bildirib ki, ikinci yaşayış kompleksinin ərazisi 13 hektardan çoxdur. Burada inşa edilən kompleksdə 11 məhəllə var. 1-ci və 3-cü yaşayış kompleksində söküntü və şaulə Quruluşlaşdırma işləri başa çatır. Bu fikirləri Ağdam Füzuli və Xocavənd rayonlarında bərpa tikinti və idarəetmə xidmətinin icra direktoru Leysan Məmmədov səsləndirib. Ağdam şəhərində 5 yaşayış məntəqəsinin təməli qoyulub. Hal-hazırda 1-ci və 3-cü yaşayış kompleksində söküntü və şəqilli planlaşdırma işləri başa çatır. 4-cü və 5-ci yaşayış komplekslərində isə tikinti işləri davam etdirilir. Leysan Məmmədov rayonun Başqərbənd və Əyvazxanbəyli kəndlərindən aparılan işlər barədə də məlumat verir. Başqərbənddə və Əyvazxanbəyli kəndlərində isə tikinti işləri davam etdirilir. Kəndlər də davam etdirilən işlərin 2026-cı ilin sonuna qədər başa çatdırılması nəzərdə tutulub deyə bildirilib. Elvin Qudratov, Həcər Həsənova, Şamxal adgözəllov. Bu gün informasiya proqramı üçün